Salam aleyküm, hər vaxtınız xeyir olsun dostlar. Deməli dostlar, pandemiya düşdü, yarışlar dayandı, bir il yarım, iki il uzaqlaşdım. Axırıncı dəfə döyüşlər arasında sərbəst güləş üzrə Respublika çempionatında final güləşmişdim. Düşündüm ki, həqiqətən əsil əziyyətə başlamaq lazımdır. Özümüzə əziyyət verməsək ortalığa çıxa bilməyəcəyik. Qabaqda dünya çempionatı var, Avropa çempionatı var, Olimpiada var, 2024 Paris. Hədəfimiz Parisdir inşallah. Şəhərdən uzaqlaşdım, gəldim kəndə. Dağın ətəyində, burada yaxın bir qardaş öz evin, domikin verdi bizə, sağ olsun. Burada yaşayacaq. Respublika çempionatına hazırlıq görürəm. Qabağıda 2 ay var. Bu 2 ay ərzində siz mənim məşqlərimə şahid olacaqsınız. Bu video yarışdan sonra qoyulacaq kanala. Respublika çempionatı da bu videonun içində olacaq. İndi inşallah görəcəksiniz. Sizə onu deyə bilərəm ki, burada görmədiyim günləri görəcəm, çəkmədiyim əziyyətlər çəkəcəm. Konkret ağrı, acı, əzab. Yeri gələcək qaytaracağım, amma yenə də mən dala çəkilməyəcəm. Bundan sonrası sadəcə bizim dözməyimizə qalıb. Hər kəs bu videonu bəyənib kanala abunə olsun ki, Respublikada uda bilək, çempion ola bilək inşallah. Görəcəksiniz hər şey. İndi sizi tanış edirəm qalacağım yerlə. Deməli, mənzərəni görürsünüz də, əsil yarışa hazırlıq bu Abu Havada getməlidir. Şəhərdən, telefondan, Instagramdan, hər bir şeydən, maşından, hər şeydən uzaq, hər şeyin başını bıraxmışam. Allahın izni ilə. Məşqlərimi burada edəcəm. Burada yaşayacağım. Bura benim otağımdır. Kaldığım otağın balkonudur. Gördüğünüz gibi burada kapılar her tarafa cennet açılır. Süper, muhteşem. Bu da Allah'ın yaratılışına şüphe olabilmez. En güzel yaradan Allah'tır. Krosa gedirik, sübh saat 8-in yarısıdır. Neçə kilometr qaçırsın? 5. Beş, dört, üç, iki, bir. Dokuzuncu çıktım ha. Geçey. Biri kalır. 2, 1... Oynayırlar ya benden.
Yaklaşık 15 saniye. Kaşak, kaşak, düzdü, düzdü. Ahşıdı, mabeyle, mabeyle. Göster, sen, göster sen. Allah, 3 saniye, ha. 1, 2. Ha. Bunda bu, bunda bu. Bu ne yemeği var? Kaldır, ayaklarını kaldır. Ne kadar gelir kaldır. Kaldır. 5 saniye. 5 saniye. Ey Allah. Ha. Ne dediğim, sen elle de kaldır diyorsun. Bana onu diyen de değişeceksin. Yaxşı. Tamam. Made by Beats by Nevz. Hazır amaç. Davay, görün neç saniye geleceksin, davay. Neçinci de bu? Dördüncü. Hazır ol. Yallah! Davay. Koy. 6 saniye. Hazır. Vaxtı. Əla. Yaxşı. Təşək. Super. Əhsən. 30 saniyə. Davay, vaxtı, gəl. Allah. Yaxşı. Ha.
Əla. Sporumuz qutardı. Artıq meşədən gedirik. İnşallah döşək məşqlərinə başlayırıq. Növbəti stansiya Lənkəran. Eləmişəm axırıncıdır. Neçə saniyə eləsən? Rekorddur. 29-30. 30 saniyə eləmişəm. 30 saniyə eləyibsən də 29 eləməlisin. Eləyə bilərsən. Sən deyilmiş eləyərim. Eləyərsən. 2 1 Artır. Bir, iki, üç, dört, beş, altı, yedi, sekiz, dokuz, on. Dur artır. Düzdür artır. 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 Otuz saniye. Yaşay. Üç tane kalır, üç tane. Yarışa son 25. Beş, dört, üç, iki, bir. Ha! Beş saniye. Beş saniye. Yarışa son 10 gün. 7-15. Günün saat 4'te tutar. Ağır meşten çıkmışam. He. Ölürüm. He. Aşağı.
Ha! Geçsin! Geçsin! Çok acı çekmişim. Şort incet getirir oğlum. Şimdi TikTok patlar azalttı. TikTok el var sen de düşten canlı ya. Yaşa.
Ha! Arpa! Ha Rahip köşek! Boğdu! Rahip! Ha! Geçler Rahip, fena! Sağ ol.
Sağ ol şampiyon. Finala yüzdün mü? Göygen'in bulunması daha önemli. Ceza arasında Avrupa Cumhuriyeti. Her ay. Yes, sir!